Dünya çok büyüktü. Dünya hakkında danışabilmeyeceğim. Ama AZB'de hakkında danışabilirim. AZB'de 111 tane, 115 tane artizan batıf işlemir. Ama cemi cümleteni 11 artizanın berpasına pul ayırıp su teserrüfatı ve Meyreliyasiya Nazirliği komitedir, nazirlikti bilmiyorum. Pul ayırıp ve cemaat hamısı sen gidir, telefon edir, mektup yazır. Kendi gidende hamısı deputattan da, bahçıdan da artizan talep edilir. Ben inandıra bilmirəm ki kardeş, ben artizan qura bilmirəm ve artizan vurdurmağa da pulum çatmaz. Bir artizan hem müəllimim var. Pulum çatmaz. Ve necə olur ki, Əhməd Zadənin vaxtında bu işler normal gedirdi, Əhməd Zadədən sonra pozulur. Şüməli su artisanları da bərbat vəziyyətdədir. Qabaq Yaponiya sağ olsun, gedib Vacibədə bir iki artisan vurmuşdu, indi bilmirəm niyə vurmur. İndi Yaponlara mən müraciət eləmək istəyirəm. Çünki bura bahçı dəfələrlə müraciət edib, Nazirlər Kabinetinə də. Deyək, hələ 11 artisan da ilin sonu da vurulmuyor. 11 artisanın bərpası hələ başa çatmıyor. Bir iki aydan sonra ilk sona çatır. İndi gərək Yaponiya səfirinə müraciət eləyəm, xahiş eləyəm ki, Ağcabədin Taynaq kəndində cemaatin artisanı vursun, cemaat su qalıb və kətdən köçməsin.